Komandasının qələbəsi rəsmiləşib. 3-0 hesabı ilə irəlidir. Bu isə artıq 5 görüşlü qarşılaşmada bilirsiniz ki, komandamızın qalibiyyəti deməkdir. Növbəti 2 görüş heç nəyə dəyişməyəcək. Ring hakimi Hindistanlı Jay Suresh Kohli ekranlara gəlir bu referi. 85 kg çəki tərzəsində keçiləcək görüşü idarə edəcək hakim məhz Hindistanlı referi olacaq. Bəli, qələbəmiz rəsmiləşib, bununla belə digər görüşlərdə də mümkün qədər yaxşı nəticə əldə etmək vacibdir. Baxmayaraq ki, görürsünüz ki, rəqib maçının cüssəsi, eləcə də onun göstərdiyi nəticələr də çox əhəmiyyətlidir. Bu, Ludovic Groguhe-dir, Fransalı idmançı, Afrika əsilli Fransa idmançısı, Fransa vətəndaşıdır və qeyd edim ki, bu Paris United komandasından olimpiyada lisensiya uğrunda yarışacaq boksçulardan biridir. Bu da bir Groguhe. Onun rəqibi Baku Paris komandasının üstünü də əslində adi bir idmançı, adi bir boksçu saymaq olmaz. Bu Denis Poyatsyka-dır, Ukraynalı legionerimiz. Gəlin onun nəticələrinə diqqət yetirək və özünüz də görəcəksiniz ki, bu idmançı adi bir idmançı deyil. 4 kart Ukrayna çempionu 2006-da Bakıda keçirilən Dünya Kubokunda da iştirak edib, həmin Dünya Kubokunda 100 mükafat qazanır və ən əsası keçən il Moskvada keçirilmiş Avropa çempionatında Ukrayna milli komandası heyətində 100 medal əldə edir. Ludovic Groguhe hazır ekranlara gəlir. Fransa 2009-cu ildə fransız dilli xalqların oyunlarının 100 mükafatçısıdır. Bu yarış Beyrutda keçirilib, Livanda, Livanın paytaxtı Beyrut şəhərində və 2009-cu ildə İspaniyada Boxam turnirinin gümüş mükafatçısıdır. Görürsünüz ki, beynəlxalq yarışlarda, xüsusən Avropa və Dünya çempionatlarında o qədər də gözəl titulu, yəni yaxşı titulu olan bir idmançı deyil. Ancaq əlbəttə ki, fəallığı, elə cüssəsi nəyə desən deyər və sanki bir zəhm var bu idmançının sifətində, onun mimikasında və ən azı bu amil istənilən rəqiblə mübarizədə ona kömək ola bilər. Artıq bu psixoloji cəhətdən rəqibi çətin vəziyyətə salmaq üçün çox yaxşı bir vasitədir. Ancaq əlbəttə ki, inandırıcı deyil ki, Denis Poyatsyka rəqibi məhz belə hərəkətlərinə allanacaq, psixoloji cəhətdən çətin vəziyyətə düşəcək. Bu heç də belə deyil.
Deniz Poyatsyka Dünya Kubokunda, Avrupa Çempiyonatında fərqlənmiş bir idmançıdır. Yeteri kadar təcrübəsi var ve Ukrayna biz bildik ki, dünya boks aleminə Klitschko kardeşleri kimi mən deyirdim, boks incisi verib ve inandırıcı değil ki, məhz Klitschko'nun həmyerlisi olan bir boksçu her hansı bir rəqibin karşısında ilk dəqiqələrdən təslim olsun, onun zəhmi karşısında bu oynayıcı. Bu inandırıcı deyil və döyüşün əlbəttə ki gedişi göstərəcək ki, bu idmançılardan hansı güclüdür. Artıq bir məsələyə görə tam rahatıq, 100% qələbə qazanıb. Yarın final görüşündə, ilk görüşdə qələbə bizə çox lazım idi, bunu əldə etmişik. Əlbəttə ki, bütün diqqətlər indi sonuncu görüşlərə yönəlib ki, burada da çalışmaq lazımdır ki, maksimum nəticə əldə olunsun. İlk saniyələrdən Ludovic Groguhe çox fəal idi, ancaq Deniz Poyatsyka'nın hərəkətləri onu bir qədər zərərsizləşdirdi. Poyatsyka'nın dəqiq zərbəsini müşahidə olduq və boyca da rəqibindən üstündü, əlləri də çox uzundu Fransa boksusunun. Bununla belə Poyatsyka imkan vermir. İmkan vermir ki, yal bir üstünlüyə malik olsun. Ludovic Groguhe. Bərabər səviyyəli bir döyüş keçir 2 raundda. İlk saniyələrdən məhz Poyatsyka buna çalışdı ki, rəqibin tempina uyğun döyüş olmasın. Onun mən qədər sakit döyüşməyə, daha ehtiyatlı döyüşməyə məcbur etsin. Bu, yəqin ki, dəqiqələrdən Poyatsyka üçün əsas amil ilə vacib, əhəmiyyətli olan bir amil idi. Əlbəttə ki, bundan sonra məhz əgər bu vəziyyət reallaşıbsa, bundan sonra Poyatsyka artıq öz taktikasının uyğun da döyüşünü yəqin ki, keçirəcək. Təkrar anları istəyək, çünki daha çox dəqiq zərbə indirməsi çox önəmlidir. Fransalı idmançının neçə vəziyyətdə dəqiq zərbə indirdiyini müşahidə oldu. Bu vəziyyətdə də görürsünüz ki, o fəal idi. Poyatsyka da neçə vəziyyətdə cavabını vermişdi. İki hakim Baku Fires komandasının üzrünü xeyrinə qərar çıxarıb. Bir hakim isə Fransalı idmançının ödəvi Groguhe'nin. Ludovic Groguhe mənə Beşiktaş klubunun Fransalı, keçmiş Fransalı futbolçu Pascal Numan'ı xatırladır. Zahiri görünüşsə həmin futbolçuya çox oxşayır bu idmançı. Ancaq əlbəttə ki, Pascal Numan futbolçu idi, boksçu deyil. Ancaq əlbəttə ki, bu idmançılar eyni ölkəni təmsil edirdilər Fransalı. SERHEDCHI Olimpiya İdman Mərkəzində Azərbaycan sədaları bir dəqiqə də olsun səngimir. Boks həvəskarlarımız bugün ringə çıxan hər bir boksçumuzu yüksək səviyyədə dəstəkləyiblər. Onlara sanki əlavə inam yaradıblar döyüşmək üçün. Bir qədər əvvəlki verdisə, Ludovic Groguhe çox gözəl müdafiə olunur. Onun özünə məxsus müdafiə olunma hərəkətləri var. Vaxtı ilə bu hərəkətləri ringdə Azərbaycan boksçusu ağası Məmmədov yüksək səviyyədə həyata keçirildi. Və təsadüfü deyil ki, elə bugünə qədər də bizim elə ki, yeganə dünya çempionumuz məhz ağasıdır. O Taylandda keçirilən dünya çempionatında Azərbaycana elə ki, yeganə olan bir titulu qazandırmışdır. Ancaq tam inandırıcıdır ki, bu dünya çempionlarının sayı artacaq. Yəni, ağası ilk və yeganə olmayacaq belə bir çempionatlarda. Çünki
sentyabr ayında, yəqin ki xəbəriniz var, Olimpiya lisensiyalı növbəti dünya çempionatı. Usta boksçular arasında, böyüklər arasında boks üzrə dünya çempionatı ilk dəfə paytaxtımızda ilk dəfə olaraq təşkil olunacaq. Şübhəsiz ki, bu yarışa maraq çox böyükdür, çünki burada Olimpiya lisensiyaları əldə olunacaq. Və bu çox inanmaq istərdik ki, həmin yarışda məhz doğma meydan amilindən də istifadə edəcək Azərbaycan boksçuları, Azərbaycan milli komandasından ən azı biz iki dünya, yeni dünya çempionlarının adlarını eşidəcəyik, onların uğruna sevinəcəyik, bunu çox istərdik. Əlbəttə ki, buna inamımız da çox böyükdür ölkəmizdə. Son illər idmanın inkişafı üçün, bütün idman növlərinin inkişafı üçün görülən işlər, dövlət səviyyəsində idmana göstərilən diqqət və qayğı istər-istəməz bütün idman növlərinə öz təsirini göstərdiyi kimi boksa da bu təsiri göstərməlidir. Əlbəttə, boksumuz üçün, Azərbaycan boksu üçün son illər deməzdik ki, çox asan keçib. Xüsusən də mən milli komandamızda gedən nəsil dəyişikliyini nəzərdə tuturam. Çünki bilirsiniz ki, nəsil dəyişikliyi baş verən zaman, yəni bir idmançı nəsli gedir, digər bir tamamilə başqa bir idmançı nəsli gəlir və burada istər-istəməz müəyyən bir boşluq yaranır. Bu, mümkün olan bir şeydir. Yəni, heç bir komanda bundan suvaq olamayır. Və həmin boşluq yaranan illərdə ola bilsin, milli komandalarımız bəzi yarışlarda aslında zəif nəticə göstərirlər. Ancaq bir amilə diqqət edilmək istəyirəm. Azərbaycan boksçuları indiyə qədər keçirilən olimpiyadalarda ölkəmizi mükafatsız, medalsız qoymayıblar. İstər Sidney olimpiyadası olsun, istər Atina olimpiyadası olsun, istər sonuncu keçirilən Pekin olimpiyadası olsun, Azərbaycan idmançıları bu yarışlarda ən azı bir medal qazana biliblər. O deməkdir ki, boksumuzda bir qədər çətin vəziyyətlər olsa belə Azərbaycan idmançıları həmişə beynəlxalq yarışların favoritlərindən sayılırlar. Xüsusən də son illər Azərbaycan Boks Federasiyasında gedən dəyişikliklər Boks Federasiyasına hakim Ayətin Eydərovun prezident seçilməsindən sonra bu idman növünün inkişafı üçün görülən işlər Azərbaycan boksunda yeni inkişaf mərhələsinin başlanğıcını göstərən amillərdəndir. Artıq WSB Ligasında Azərbaycan komandasının yaradılması, boks üzrə milli komandamıza yeni baş məşqçilərin gətirilməsi, yeni idmançıların, gənc idmançıların yetişməsi mütləq növbəti yarışlarda, xüsusən Olimpiya oyunlarında Azərbaycan boksçularının daha yaxşı nəticə göstərməsinə şərait yaradacaq. İkinci raundda da Denis Poyatsyka Ludovic Groguhe-dən üstün oldu. İki hakim yenə idmançımızın xeyrinə qərar verdi. Artıq üçüncü round gedir. Əlbəttə ki, Ludovic Groguhe də birinci round olan Groguhe deyil. İndi onun artıq sanki döyüşü necə keçirmə taktikası tam olaraq Poyatsyka-nın gözü önündədir. O artıq Ukraynalı boksçu tam olaraq müəyyənləşdirib bu idmançıya qarşı necə mübarizə aparmaq lazımdır. Əlbəttə, mən qeyd etdim, Poyatsyka adi bir idmançı deyil və onun göstərdiyi nəticələr, topladığı təcrübə imkan verir ki, o Groguhe-ni çətin, əlbəttə ki, çətin mübarizədə məğlub etsin. Hələ ki, hər şey məhz Baku Fais komandasının üzvünün xeyrinədir. Son saniyələri gedir.
çəkilərləri də bu qədər də hiss olunmur, yəni ağır çəkilərdə uzun çəkilərdə olduğu kimi qalışlar çıx gəld və qalışa bilməzlər, düzdür. Fransa idmançısı proje bütün anda çox bəlmişdir. Poyatsyka seçdiyi taktika Projenin də belə hərəkətlərini artıq məhdudlaşdırdı. Bəli, bu raundda düzgün qərardır Proje. Rəqibindən üstün oldu, onun nələr təkrar kadrlarında biz gördük. Zərbələr daha dəqiq idi, daha ufarlı idi. Artıq Proje üçün müəyyən ümid yeri ola bilər. Poyatsyka, ki, çünki iki raundda diqqətli olmalıdır. İki raundda Poyatsyka üstün olub rəqibindən. Üçüncü raundda isə Ludovic Groguhe hakimlərin etimadını qazandı. Şübhəsiz ki, çox güclü, çox qüvvətli idmançıdır və belə bir boksçu ilə mübarizə aparmaq asan deyil. 91 kg-nın ağır çəki dərəcəsində isə komandamızın ən fəal və ən güclü idmançılarından biri Məhəmməd Rəsul Məcidov. Ringə çıxacaq, onun rəqibi Tony Yokadır. Acaq Məhəmməd Əzun Məcidov şübhəsiz ki, əvvəl döyüşün favoritidir. Komandamızda ən çox döyüş keçirən boksçu və ən çox qələbə qazanan boksçu. Olduğunla Proje rəqibinə sərbəst zərbələr indirməyi bacarır və artıq Poyatsyka çətin vəziyyətdədir. Arda-arda indi Proje zərbələr indirirdi Poyatsyka'nın sifətinə doğru və onun ağız qoruyucu vasitəsi də yerə düşdü. Daha doğrusu Fransa'nın idmançısı. Ağız qoruyucusuydu. Ancaq əlbəttə ki, sona qədər Groguhe bu hərəkətlərini davam etdirə bilsəydi, yəqin ki, Poyatsyka çox çətin bir vəziyyətdə olacaqdı. Bu raundda da Fransa'nın idmançının hərəkətləri daha fəal olduğunu göstərir. İndi bir qədər yorğun görünür və elə taktika seçməlidir ki, son raundlardan önəmli nəticə əldə etsin. Belə davam edərsə, son raundlarda Roje üstünlük qazanacaq. Bu isə döyüşü məhz onun qazanması deməkdir. Poyatsyka yerə yıxılır. Dördüncü raundun son saniyələridir. Fransız idmançının hələ kifayət qədər qüvvəsi var. O hələ 5-ci raundadır. Qayət qədər qüvvə saxlayır, Poyatsyka isə çox yorulub. 5-ci round çox çətin keçəcək bu idmançı üçün. Təkrarlara fikir verək. Sabah bu vəziyyətdə Fransa idmançısı. Yəni gəl ki, ən azı 3-4 xal qazandı hakimlərdən.
Eğer Groguhe'nin yine hakimler tarafından üstünlüğü müşahidə olursa, ben təcrübələnmərəm. Yəqin ki, tamaşaçılarla. Bəli, tamamilə doğru bir qərardır. Ümumi hesab da artıq rəqibin xeyrinə dəyişib. Bu o deməkdir ki, 5-ci raundda mütləq qalib gəlməlidir. Poyatsyka. Deniz Poyatsyka Ukraynadan olan boksçumuzdur. Ancaq əlbəttə məğlubiyyət olsa belə ruhdan düşmək lazım deyil. Çünki sonuncu görüşdə Məhəmməd Rəsul Məcidov həmin görüşün aşkar favoritidir və inandırıcı deyil ki, o rəqibinə məğlub ola. Yəqin ki, Məhəmməd Rəsul Məcidovun qalibiyyəti olacaq. O komandamızın əsas aparıcı qüvvələrindən biridir və Olimpiada lisensiyası uğrunda da mübarizə aparacaq. Yeri gəlmişkən, mayın 27-sində Sultan Mikicinovla bərabər Çinin Makao vilayətində Məhəmməd Rəsul Məcidov 2012-ci il London Olimpiya oyunlarında lisensiya qazanmaq uğrunda döyüş keçirəcək və Məhəmməd Rəsul Məcidovun rəqibi İtaliyalı Clemente Russo-dur. Çox təcrübəli və özündən söz etdirməyi bacarmış bir idmançı. Sultan Mikicinov isə Sergey Derevyachenko ilə münasibətlərinə aydınlıq gətirəcək. Derevyachenko isə WSP-də Milan komandasının heyətində mübarizə aparıb, özü isə Ukraynanı təmsil edir. Ukrayna boks məktəbinin yetirməsidir. Hazırda inamla Fransalı boksçu müdafiə olunur və gözü də sərras zərbələr indirir, imkan düşdüyücə. Çox çətin vəziyyətdədir. Poyatsyka tam yorğunluğunun şahidi oluruq. Fiziki cəhətdən bədənin əzələlərindən, cüssədən də görürsünüz ki, bu da bir Groguhe. Poyatsyka ilə müqayisədə çox güclüdür. Son 45 saniyə. Bu raundda zərbələrin çoxu məhz boşa gedib hər iki idmançı üçün bu amil keçərlidir. Bir qədər sonra biz son nəticələrlə tanış olacaq. Bəli, yenə də Fransalı idmançıdan bir sıra sərras zərbələrin şahidi olur. Təkrar kartlarda bu daha aydın görünür. Hamımız vətənimizi, vətənimizin təmsilini, komandanı dəstəkləməyi unutmayalım.
Belirli neticeler. Deniz Poyatsyka ve Ludovic Groguhe. Birinci hakim, Judge 1, 46-48. 46-49. Judge 2, 46-48. 46-49. Judge 3, 48-47. 48-47. Hakimler lehine sasyan. Winner! Hərəkətlərlə öz qələbəsini qeyd etdi və doğrudan da Groguhe xüsusən də son 3 raundda Baku Fars komandası üçün Deniz Poyatsikadan üstünüydü. Bəyanı şəkildə biz raundlarda gördük. Deniz Poyatsika ilk 2 raundda cəmi rəqibi ilə başa-baş mübarizə atdı. Sonra isə şimdi Poyatsikanın nə fiziki qüvvəsi nə də ustalığı buna imkan verdi. Ludovic Groguhe 4-cü görüşdə yalnız fransızlar ilk qələbəyə sevinirlər. Hesab, ümumi hesab 3-1 Baku Fires komandasının xeyrinədir. WSB liqasında ilk yarım final görüşündə Baku Fires Fransanın Paris United komandası ilə qarşılaşır. Artıq 3-1-dən sonra komandamızın bu görüşdə onsuz ümumi qələbəsi rəsmiləşir. Ancaq hazırda hesab 3-1 və reqlamət uyğun olaraq bütün görüşlər keçirilməlidir. Bir qədər sonra görüşün iştirakçıları ringə daxil olacaqlar. Kiloqramlar yuxarı çəki dərəcəsində komandamızın ən aparıcı üzvlərindən biri Məhəmməd Rəsul Məcidov və onun rəqibi Toni Yoka, Fransa boksçusu.